Prezident İlham Əliyev Füzuli rayonun Dədəli kəndinin təməlinin qoyulması mərasimində iştirak edib. Kəndin layihələndirilən ümumi ərazisi 314 hektardır. Bu kənddə 4495 nəfərin məskunlaşması nəzərdə tutulub. Tikiləcək 1050 fərdi evin hər birinin həyət yanı sahəsi 1200 kvadrat metr olacaq. Qeyd edildi ki, birinci mərhələdə Dədəli kəndində 1373 nəfərin yaşayacağı 327 fərdi ev tikiləcək.